Vaxtınız xeyir, izləyicilər. Hoş gəlmisiz sizlərin. Həftəmizin ən mühüm siyasi-iqtisadi olaylarının icmalı ilə efirdə aranan dünyaya verilişə studiyalar Rasim Zeynovdur. Bugünkü verilişimizdə studiyamızın qonağı, ekspert Azadi Süleymanovla birlikdə Rusiyanın Qafqaz siyasəti və o cümlədən Yaxın Şərqdə, xüsusilə Misirdə yaranmış siyasi böhran vəziyyətini dərlə izətəyik. Verişimizin mövzusuna keçid alırıq. Azadı müəllim, ilk öncə istəyərdim Rusiyanın Qafqaz siyasətinə bir nəzər salaq. Yəni bu mövzuya əvvəlki verişlərimizdə də toxunmuşuq biz. Bəli. Xüsusilə ötən həftənin yadda qalan olaylarından biri məs Moskvanın Qafqaz planlarının daha da aktivləşməsi fonunda yadda qalıbdı. Ona görə e, ilk olaraq istəyərdim izah edəsiniz ki, e, tamaşaçılarımıza da maraqlıdır ki, Rusiya Qafqazdan nə istəyir. Hamımıza yaxşı məlumdur ki, 18-ci əsrin sonlarından, yəni 1774-cü illərdən Rusiya şimalı Qafqaza hücuma keçdi. Kabardin-Balkariya işğalı ilə la işğalı ilə sonra Dağıstan, Çeçnistan işğal etdi və 19-cu əsrin əvvəllərində, yəni 1801-ci ildə Gürcüstanın işğalı ilə Cənubi Qafqazın işğalına başladı və bu dövrdən başlayıb təxminən 220 ildir ki, Rusiya Cənubi Qafqazı və Şimalı Qafqazı öz təsir dairəsində çalışma saxlamağa çalışır. çalışır. Və Şimalı Qafqaz respublikaları Rusiyanın tərkibində qaldı. 1991-ci ildə Sovetlər İttifaqı dağıldıqdan sonra Cənubi Qafqaz respublikaları Azərbaycan, Gürcüstan və Ermənistan evet SSR tərkibindən ayrıldı. Bu respublikalardan ikisi, Gürcüstan və Azərbaycan ə, demək olar ki, Rusiyanın təsir dairəsindən çıxdılar. Lakin Ermənistan bu gün də Rusiyanın təsir dairəsindədir və Cənubi Qafqazda yeganə dayağı deməli Ermənistandır və cənubi Qafqaz kimi strateji əhəmiyyətə malik olan bir ərazini rus itmək istəmir. Çünki qərbdən şərqə gedən mühüm yollar məs, e, deməli cənubi Qafqazdan keçir. Avropaya başlayan yollar cənubi Qafqazdan keçir. Son dövrlərdə Rusiya cənubi Qafqazda fərləşməyə başlayıbdır. Yəni o sanki itirdiyi mövqeyini bərpa etmək istəyir. Bundan əvvəl biz keçən verilişlərimizdə dedik ki, sentyabr ayında 2012-ci ildə Rusiya Şimalı Qafqazda hərbi təlimlər keçdi. Bu hərbi təlimləri keçirməkdən məqsəd onun Şimalı Qafqazda yaxın ərazilərində elə bir güclü dövlət də yoxdur ki, Hı -hı. Rusiyanın ona qarşı çıxa və məqsəd Azərbaycan və Gürcistan'a öz gücünü əzələ nümayiş etdirməkdən ibarət idi. Və bundan sonra İranla birlikdə hərbi təlimlərə də start verildi və məqsəd də burada Azərbaycanın və Gürcistan'a təsir göstərməkdən ibarət idi. Birinci Azərbaycan müstəqil siyasət yeridir. Yəni Rusiyanın təhrik etdiyi Kömürig ittifaqına və Avrasiya ittifaqına qoşulmaqdan imtina edir. Yəni hər bir dövlətin ən böyük yarısı öz müstəqilliyini qoruyub qoruş, saxlamaq, kimin sonun üzərinə diktə eləməsinə son ha. verməməkdir. Yəni son verməkdir. Aydındır. Üzr istəyirəm. Biz bildiyimiz kimi Rusiyada müvafiq dövrlər ərzində müəyyən dairələr məs həmin imperializm nöqteyindən baxıblar. Yalnızdansa vaxtilə böyük rus alimi Soljenitsin hələ əsərinin o dağ mərfəsində bildirir ki, Rusiya çəkilib öz sərhədlərinə öz problemləri ilə məşğul olmalıdır. Nə qədər ki onun gözü qonşulardadır, Rusiya daim problemlər içində çabalayacaqdır. Bəli, yəni, bu baxımdan istəyirəm bir qədər Bəli, də baxım. Bəli, Rusiya bildiyiniz kimi mən bəylər qeyd etdiyim kimi 1784-cü ildən Şimali Qafqazı işğal eləyibdi. İndiki Rusiyanın ərazilərinin böyük hissəsi işğal olunmuşdur. Yəni Rusiya tərəfindən müxtəlif dövrlərdə işğal olunmuşdur. Bəli, o alimin qeyd etdiyi kimi Rusiya çəkilib öz ərazilərinə dursa, yəni o başqa respublikaların problemlərinə və yaxud da müdaxilə, ə, y -y yəni daxili işlərinə müdaxilə eləməməli idi. Daxilə eləməməlidir. Bu da Rusiyanın özündə sürətli inkişafa səbəb ola bilər. Çünki Şimali Qafqaz bu gün Rusiyanın vədi dotasiyası ilə dolanır. Bu respublikaların iqtisadi inkişafı da çox sürətlə getmir. Rusiyada bu respublikaların iqtisadi inkişafına bir o qədər də meyl göstərmir göstərir. Bəli, göstərir. Azad müəllim, bir çox maraqlı bir məqam var ki, indi bəzən təhlil eləyirlər Rusiyanın özündə təhlilçilər, analitiklər belə təhlil eləyirlər ki, yəni Putin hakimiyyətə gəldikdən sonra mərkəzləşməni gücləndirməklə Rusiyanın vaxtı ilə təsir dairəsinə cəlb etdiyi əraziləri daha da mərkəzə cəlb elədi. Ancaq Putindən əvvəl Yəni sələfi Boris Yeltsinin dövründə Rusiya həqiqətən Soljenitsinin dediyi həmin prinsipi bir növ yerinə yetirirdi. Əgər Boris Yeltsinin tutduğu o Putin dəyişdirdi həmin mövqe və həmin siyasət davam etdirilsəydi, bu gün nəyin ki <coughs> Rusiya Qafqaza, hətta ə, Rusiyanın digər o, o vilayətlərçi var, onlar da müstəqillik qazana bilərdi. Bəli. 91-ci ildə Rusiyanın prezidenti seçilən Boris Yeltsin Sovet vağt daldıqdan sonra öz ərazisində olan respublikalara geniş səlahiyyətlər da, verdi. Da. Və hətta bir dəfə çıxışların birində qeyd etmişdi ki, nə qədər səlahiyyət istəyir, verin getsin. Hətta Tatarıstan ayrılmaq ərəfəsində idi. Deməli Çeçenistan ayrılma ərəfəsində idi. Yəni Boris Yeltsinin 99-cu ilə qədər 1999-cu ilə qədər hakimiyyət dövründə respublikalara geniş səlahiyyətlər verildi, özlərinin parlamentləri yaradıldı, prezidentləri seçildi e, və özlərinin geniş e, aydındır. Bəs nə oldu ki, bu demokratik yol e, e, Bəli, bu Putin hakimiyyətə gəlməsindən sonra o gördü ki, mərkezdən qaçma meylləri var. Yəni bu respublika Yox, mərkəzin qaçma yox, daha doğrusu imperiya, bunların imperiya arzuları ölürsün. Ölür, ölür bəli. Ona görə də bu respublikaların çoxu, bilirsiniz ki, Etnik səbətdən də Rus yaşamırdı. Burada çox hı. az yaşayırdı. Respublikaların çoğu türk dillidir, Qafqaz dilli xalqlar idi və bunlar Rusiyadan ayrılmağa meylləri vardı. Bunu həm də beynəxalq təşkilatlar, beynəxalq böyük dövlətlər də Rusiyanı zəiflətmək üçün bu respublikaları Rusiyadan qoparıb ayırmağa çalışırdılar. Ona görə də Putin 2000-ci ildə mart ayında prezident seçildikdən sonra o respublikalara verilən səlahiyyətləri məhdudlaşdırdı. Zor, və, və, zora, zora məhdudlaşdırdı və əm. hakimiyyəti möhkəmləndirmək üçün əm. deməli güc strukturlarını gücləndirdi, əm. həmə respubikaların ərazisinə əlavə qoşun hissələri yerləşdirdi əm. və respublikalara verilən Boris Yeltsin dövründə verilən səlahiyyətləri tamamilə azaldı və məhdud şəkildə saxladı. Tamamilə. Bir bir məsələ də var ki, ə, əslində bu addımları ilə onlar ə, təkcə e, bir istiqamətdən, yəni bir taktiki vasitədən istifadə edə bilmədilər. Yəni təkcə qanunlarla, e, tutaq ki, vaxtilə verilmiş səlahiyyətləri götürmədilər. Onunla yanaşı Rusiyanın kəşfiyyatı da çox e, aktiv işlədi. Məsələn, e, artıq müstəqilliyini əldə etmiş Çeçenslanın içərisində təbii ki, onlar işlədilər. E, və o cümlədən hətta Tatarstan ayrılırdı. Bilirsiz də Şamiyevin bə vaxtında Qafqazdan ayrılırdı e, və e, demək olar ki, o, o Moskvanın yenidən e, kəşfiyyat işinin, Moskvanın o fəallığının artması e, demək həmin e, işləri yarımçıq qoydu. Bəli. Çeçenistan Sovet vaxtı aldıqdan sonra orada azadlıq uğrunda mübarizə başladı. Hı -hı. Və bu mübarizə uzun müddət davam elədi və yalnız Vladimir Putin hakimiyyətə gəldikdən sonra bu ərazilərdə Deməli Rusiyanın hüquqi cəhətdən qanunları işləməyə başladı. Hı -hı. Yəni bu ərazilər deməli Çeçen mühacirlərindən, Çeçen xalqının azadlıq mübarizəsi yatırıldı Hı -hı. və bu gün Çeçenistanda nisbi sakitlik yaranıbdı. Bu uzun Hı -hı. müddət davam etdi və Çeçen xalqının apardığı mübarizə Rusiya tərəfindən yatırıldı. Sonra bu gün e, Dağıstan da vəziyyət normal deyil. Ekstremist qüvvələri olur. E, Burda tez-tez partlayışlar baş verir. Dövlət orqanlarına qarşı, polislərə qarşı, din xadimlərinə qarşı terror hadisələri baş verir. Bu gün Rusiya üçün ən təhlükəli yerlərdən biri məhz Dağistan. Dağistan. Amma burdakı hadisələr, üzr istəyirəm azad mən. Burdakı hadisələr təkcə planlı hadisələr deyil. O cümlədən planlaşdırılmamış hadisələr hə. də olur. O baxımdan məsələn, tutaq ki, bir çox analitiklər ata Rusiyanın öz saytlarında, informasiya saytlarında bildirirlər ki, Rusiyanın qurduğu planlar, o əvvəlcədən müəyyənləşdirilmiş planlar bəzən bumiraq kimi onun özünün başında çatdıya bilər. Yəni ə, tutaq ki, qonşu ölkələrə qarşı Dağıstan'da və yaxud da ə, ümumiyyətlə Qafqazdakı Rusiyanın o əvvəlcədən müəyyənləşdirdiyi planlı addımlar bəzən nəzarətdən çıxa bilər və nəzarətdən çıxdıqda Rusiyanın özü üçün çox təhlükəli vəziyyət yarana bilər. Bəli, belədir. Rusiya hər vasitə ilə Şimali Qafqazı əldə saxlamaq üçün bütün vasitələri alır. Və eyni zamanda Dağistan Azərbaycanla və Gürcüstanla da həmsərhəd olan bir Rusiya respublikasıdır. Və bunun ərazisində deməli 60-a qədər millət yaşayır. Etnik cəhətdən zəngin olan bir ə, müxtar respublikadır və bunun ərazisində tez-tez ə e, terror hadisələri baş verir, din xadimləri öldürülür, Hı -hı. dövlət rəhbərləri öldürülür və digərləri öldürülür. Və Rusiyada buna qarşı antiterror əməliyyatları həyata keçirir və bunun qarşısını almaqdan ötəri. Və bu da deməli əhali arasında, ictimaiyyət arasında narazılıqlara səbəb olur. Hı -hı. Bunun Rusiya qarşısını almağa çalışır və özü də istəyir ki, bu ərazilərdə qayda-qanunu bərpa etsin. Yəni qarda qana bətn etməli öz hakimiyyətini bu ərazidənə möhkəmləstir. Amma buna baxmayaraq neçə illərdir ki Dağıstan'da, hətta Çeçenistanda, Çeçenistanda, İnquşetiyada, Kabardinskada digər yerlərdə terror hadisələri baş verir. Rusiya qarşı açıqdan mübarizə hallarına rast gəlinir. E, siz deyirsiniz Rusiya qarşı. Bəlkə elə millən azadlıq hərəkatıdır. Ondan Bəli, bu. Bəli. Ümumiyyətlə bu Qafqaz xalqları həmişə Hı. Rusiya qarşı millən azadlıq hərəkət aparır. Təkcə Şəhrim Şəhrim terror adıdır. Şəhrim. Bəli. Bə Şamil, şəhr Şamil, hə, hə. Ümumiyyətlə uzun illər e, Azadlıq hərəkətində mə? mən üzr istəyirəm, tutsax ki, o haqqların özlərisi də deyirlər ki, əsl terroru Rusiya bizə qarşı aparır. Bəli. İndi orda sizin sözünüzdə həqiqət var, amma burada bu terror hadisələrinin hüquq mühafizə orqanlarına qarşı olması Ə sonra dövlət xadimlərinə qarşı olması. Bu ölə nə əksəriyyəti də yerli əhali olduğuna görə mən də belə bir fikir gəlir ki, bu terror hadisələri kimi qiymətləndirilə bilər. Amma sizin sözünüz də düzdür və bu xalqlar, xüsusiyyətli xalqları, Qafqazın, Balqar xalqları, İnquşetiya xalqları, Dağistan xalqları uzun müddət azadlıq uğrunda mübarizə aparıblar. Bu həqiqətdir. Bunu danmaq olmaz. Şeyx Mənsurdan başlayaraq Məhəmməd Qazi, sonra Şeyx Şamil uzun illər Rusiya qarşı mübarizə aparıb. Həm də tarixə bir nəzər saldıqda Siz bilirsiz ki, e, Dərbənd, Mahacqala o ərazilər e, tarixi Azərbaycan torpaqları olmuşdur. Quba yəni, xanlığının ərazisində olmuşdur. Quba xanlığının ərazisində. Hal-hazırda da orada kifayət qədər azərbaycanlılar yaşayır. Dərbənddə əhalisinin demək olar ki, və əksəriyyəti və Məhərrəm kənd rayonu azərbaycanlı. əksəriyyəti azərbaycanlıdır. Və burada tutaq ki, mən bayaq dediyim həmin o <coughs> siyasi taktik addımlar o baxımdan analize alındıqda belə çıxır ki, Rusiya orada vəziyyəti son vaxtlar gərginləşdirməklə öz xeyrinə nəyisə dəyişməyə cəhd eləyir, amma məhz bu baxımdan da deyilir ki, bu bumerang kimi Rusiyanın öz başını çatdıya bilər. Bəli. Rusiya səfərinin də mətbuatda getdi. Rusiya səfərinin şimal bölgəsinə, Azərbaycanda olan hə. Rusiyanın səfiri Daroxyin şimal bölgəsinə səfəri birmənalı qarşılanmadı. Bu mətbuatda o haqqda e, ziddiyyətli fikirlər var. E, vaxt e, bu bu baxımdan tutaq ki, belə demək mümkündüsə. Bəli, Rusiyanın ola bilər ki, Şimali Qafqazda, Dağistan və digər respublikalarda Kəşfiyyat orqanları bu hadisələri törədə bilər. Törədə bilər və yan yəni, sonra bu hadisələrdən sonra özü burada qayda-qanun yaratmaqla sübut eləməyə çalışır ki, mən olmasam sən yaşaya bilmərsən, sən fəaliyyət göstərə bilmərsən. Aha. Bu mən gəlirəm terrorçuların bir qarşısını alıram. Bəli, istir. terrorçuların qarşısını Hı. alıram, qayda-qanun yaradıram, sən tək başına heç nə burada edə bilmərsən. Amma Rusiyanın son dövrdə fəaliyyətləşməsi, xüsusilə bu Sadval təşkilatı, hazır bir təşkilat var. Kortlaması. Bəli, bu <laughs> Azərbaycanda və Dağlıstanda ləzgi xaqların guya hüquqlarını müdafiə etmək adı ilə yaradılmış bir təşkilatdır. 93-cü illərdə onu Azərbaycandan vurub çıxarddılar. Terrorist təşkilat, terörist təşkilat təşkilatı təşkilatı vurub çıxardılar. Rusiyada bu son bir terror təşkilatı kimi bağladı. Bəli. Və ara sakitləşdi. Son dövrdə Moskvada bir təşkilat yenidən bərpa olunubdur. Onlar yenidən Dağlıstanda fəaliyyət göstərməyə başlayıblar. Guya ləzgi xaqları Azərbaycanda hüquqları pozulur, digər xaqların Bular bəyanatlar verirlər. Rusiyanın səfiri Zaqataliya səfəri eləmişdi Həni. Şimal Qərb bölgəsinə. Burada ləzgilərlə və digər xalqlarla görüşmüşdü. Amma bu başa düşülən bir versiya deyil. Çünki Azərbaycanda bütün xalqlara eyni hüquqlar verilib. Ən ən tolerant ölkə kimi Dünyanın ən deməli demokratik ölkə. qurumları ATƏT, Avropa Birliyi Azərbaycan dünyanın ən millətlərin birgə yaşadığı bir ölkə hesab eləyir. Bizim Həni. Azərbaycanda heç bir xalqa qarşı ayrı-seçkilik yoxdur. Yəni dinlər də göz. Məsələn, Azərbaycanda təbii ki, bu süni yolla bəli, e, burada... Xristian dini, sonra Yəhudili dini və İslam dini. Amma Moskva bu süni din, süni şərait yaratmaqla nə məqsəddədir? Məqsədi bunun ibarət ki, Azərbaycanı zəiflətmək, Hı. Azərbaycanı öz təsir dairəsinə salmaq Hı. və onun Rusiyanın diktə elədiyi təşkilatlara, yəni Avrasiya ittifaqına və digər təşkilatlara Azərbaycanın daxil olmasına. Tamamilə doğrudur. Ö, və hadisələrin bu yöndə inkişafı göstərir ki, anti-Azərbaycan qüvvələri nə qədər fəallaşsa da Yəni ə, Azərbaycan əleyhinə qədər fəaliyyət göstərsələr belə, yəni əslində bu mantiqi bir cavab bundan ibarət ki, bizim tutduğumuz yol ədalətli və haqlı yol olduğu üçün ə, o qədər də ə, təhlükə yarada bilməsin. Bəli. Bu 1988-ci il deyil ki, Sovet vəqi dağılması üçün Qərbin fitvası ilə Dağlıq Qarabağda Erməni və Azərbaycanlılar arasında indiki dövr alır. Bəli. Ay, tamam. Sonra Abxaziyada, Ossetiyada Tenistiy yanında milli münaqişələr yarattdılar ki, dövlətin başı ora qarışsın qərbin böyük hı. dövlətləri və buna da Sovet Vaqı parçalanmağa başladı. Amma bu indiki dövrdür. Azərbaycanda bütün xalqlar bərabər şəraitdə yaşayır. Bütün dinlərə eyni hörmət vardır. Hı hı. Yəni bu xalqlar süni şəkildə bunu törədirlər, süni şəkildə törədirlər. Və bu keçməz bunun qarşısı istər dövlət tərəfindən, istər ictimaiyyət tərəfindən qarşısı alınacaqdır və Azərbaycan öz müstəqilliyini qoruyub həmişə saxlayacaqdır və davam etdirəcəkdir. Amma bu təhdidlər həmişə olmuşdur. Dövlət başçısı da bir neçə gündən qabaq çıxışlarında da bəli. qeyd etdi ki, Azərbaycana qarşı təhdidlər var. Çünki Azərbaycan müsəlman ölkəsidir və hristian dövlətlərinə və digər dövlətlərinə. Bu işdə Ermənistan da fəallığı artır. Yəni Ermənistan da öz müttəfiqlərini Azərbaycana təsir etmək üçün istifadə edir. Siyasət siyasəti yeridir, bəli. bəli. Onu kəşfiyyat orqanları və digər orqanlar kütləvi informasiya vasitələri də Azərbaycan əleyhinə e, təbliğatlar aparlar, amma bu alınmazdır, Keçiməcək. keçilməyəcəkdir, çünki Azərbaycan talentat bir ölkədir. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, bizim mövzumuzla bağlı Bakı ilə telefon bağlantısı olacaqdır. Bizimlə, xatırladım ki, telefon bağlantısında politoloq Vəfa Quluzadə olmalıdır. Vəfa müəllim salam. Sizi L televiziyasından aranan dünyaya verilişindən salamlayırıq. Vəfa müəllim, bugünkü mövzumuz Rusiyanın Qafqaz siyasətinə əsirlə olunur, daxil olunur. İlk olaraq bilmək istəyərdiyiniz, Rusiyanın Cənubi Qafqazda nüfuzunu saxlamaq üçün siyasi, iqtisadi, hərbi planlarına qarşı duruş gətirmək imkanları hal-hazırda mövcuddurmu? Qafqazın bu belə bir çətin. Mən hesab edirəm ki, 1991-ci ildə Sovet imperiyası çökməndən sonra deməli Sovet imperiyasının bütün deməli zavodları, fabrikləri, ordusu, ondan sonra Kasmik deməli e, zavodları, sonraki e, bütün bu ona aid olan o güclü tərəfləri hamısı çöktü. Rusiya bu dəqiqə olduqca acınacaqlı vəziyyətdədir. Bu yaxınlarda Kommersant qəzetinə Müsahibəsində bir növ bizəyinski deyildi ki, Putin heç özü də təsəvvür etmir ki, nə vəziyyətdədir. Rusiya deməli Nigeriya vəziyyətindədir. Nigeriya kimi bir ölkənin səviyyəsindədir. Özü də Rusiya bu dəqiqə yağınız və yalnız neft, qaz iynəsinə iynəsindən asılıdır. Özünün istehsalatı çöküb. Ordusu çöküb. Orduda Sercekovun çıxarılması ilə dəhşətli rüşvət Milyardlarla pulun məni mənim səbəbi qənaət sistemi heç xavaya buraxılmadan milyardlar yeyilibdi. Yəni Rusiya çox acınacaqlı vəziyyətdədir. Amma bilirsinizmi, bu keçmiş imperiyanın bədəni zəifləyib, ayaqları, qızları zəifləyib, əsir, amma beyni həmin köhnə beyindir. O düşünür ki, gərək o ekspansiya etsin, gərək xırda xalqları əsir, xırda xırda xalqlara hökmranlıq etsin. Bu da mümkün deyildi. Rusiyana indi Azərbaycanın gücü şatasında deyil. Mən hesab edirəm ki, Azərbaycan öz müstəqilliyini qoruyubdur, indiyə qədər, indidən sonra da qoruyacaqdır. Azərbaycanın düzgün xarici siyasəti buna hər cür şərait yaradır. Qərb yönlü siyasət, NATO-ya inteqrasiya, Avropa İttifaqına inteqrasiya, Amerika Birləşmiş Ştatları ilə çox deməli e, möhkəm əməkdaşlıq Bunların hamısı Azərbaycanın müstəqilliyini bölkəblədir. Üstelik də Azərbaycan bilirsinizmi, talan olunubdur uca illər Rus imperiyası tərəfindən. Birgə bizim neftimizdən 1 milyard 500 milyon ton neft Rusiyaya götürübdü. İkinci Dünya müharibəsini Azərbaycan nefti ilə ucubdur. Amma bizə cavabları 20 yanvar olubdur ondan sonra. Ermənləri dəstəkləmək, bizim torpaqlarımızı işğal etmək. Onu Rusiya işğal elədi. Ermənlər qələbə edib Azərbaycan torpağını işğal edə bilərdilər. Rus ordusu bizi tərk süva edibdir. Yazılızdadırsa 80-ci ilin illərinin axırında deməli əhalidən hətta ovuşfəklərini yığışdırırdılar. Amma Ermənləri xilabaldırırdılar. Ondan sonra öz orduları qabaqda olmaqla Ermənlər də tərkibində gəlib bizim torpaqları işğal etdilər. Amma bunun sonu yaxınlaşır. Bunun sonu yaxınlaşır. İnşallah. E, digər bir sualımız dünya düzənindəki son Dəyişikliklər kontekstində Rusiyanın Qafqazdan çəkilməsi ehtimalları nə dərəcədə realdır? Yəni Rusiya əslində bu çəkilmənin əleyhinə qarşı çabalamaqda davam edir. Ötən həftənin məlumatları çərçivəsində daha çox yer alan ə, Sadvalın xortladılması, sonra Rusiyanın səfiri Darohinin şimal bölgəsinə səfəri bu belə bir ehtimallar yayıldı mediada. Bütün bunları hamısı bu öləl imperiyanın agoniyasıdır. Rusiya Qafqazı artıq itiribdir. Və artıq bu mövzu Rusiyanın bütün kibrlərində müzakirə oldu. Hətta Rusiyada parlamentdə belə-belə loznotlar səslənir, şoğlar səslənir. Khvatsev qırmızı Qafqaz. Çünki onlar Qafqazı heç yedirdirlər. Onlar Qafqazı tamal evirlər. Və o talar ediklərindən də büdcələrindən 30 qədər pul ayrılır. Bilirsiniz? Şimali Qafqazda Ramzan Qadirov faktiki şəkildə İslam dövlətini qurubdur. Putinlə yaxşı əlaqələr, hamısı bilirsiniz, bu oyundur. Vaxtı gələndə Ramzan Qadirov da onun bütün o qoşunu, ləşqəri kimin qoşunlarıdır? Cəhər Dudayev, Şamil Basayev, ondan sonrakı Aslan Metsadov. Və qoşunu hər zaman olacaqdır Ramzan Qadirov. Odur onun qoşunları. Onlar orada yalnız Türkiye'yi orientasyon edecekler, İslam devletlerini orientasyon edecekler. Azerbaycan'la da yaxşı əlaqaları olacaktır. Ona Neyse. göre Rusya'da, Şimali Qafqaz'da bu yine muharebe gelir. Her gün Ruslara ateş açılır, her gün partlayışlar olur. Şimdi Sadval gelip burada neyi inceyecek? Bir defa Sadval geldi, bizim bu kövrək vaktimizde. Azerbaycan'da metro stansiyasını partlattı. Rusya partlattırdı oradan. Ne oldu? Biz çöktük mü? Neft Akademiyası'nda terör oldu. Ne oldu? Biz çöktük mü? Terörle hiç vakti, hiçbir bir devleti çöktürmek mümkün değil. Rusya'nın da terörden başka hiçbir şeye el atmağa imkanı yoktu. Bence terör imkanları var. Ama bizim de keşfiyat imkanlarımız var. Üstelik özümüzün de, dostlarımızın da, yani Türkiye'nin de, ondan sonra bütün NATO ölçülerinde keşfiyatları var. Onlar da ayıştılar. Ona göre ben rahatım bu arada. Təşəkkür edirik. Çox sağ olun Vəfa müəllim. Bizimlə telefon bağlantısında qoşulduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Sağ olun. Sağ olun. Belə az tamaşaçılar. Xatırladım ki, bizimlə telefon bağlantısında Azərbaycanın ex dövlət müşaviri olmuş, ə, tanınmış politoloq Vəfa Quluzadə idi. Azad müəllim, hörmətli Vəfa müəllimin fikirlərindən sonra biz sujetimiz var mövzu ilə əlaqədar. Sürretimizi izləyək, sorğu müzakirəmizi davam etdirək. Atlazar Araştırmalar Mərkəzi Rusiya-Azərbaycan münasibətlərinin ümumi spektrinə dair 500 responden tərəfindən sorğu keçirib. Respondenlərin təqribən 80% Rusiya rəhbərliyinin bəzi məsələlərdə Azərbaycanı qarşı ədalətsiz möviyə tutduğunu, xüsusilə də Qəbələ radiolokasiya stansiyasından nəzarəti davam etdirmək üçün Azərbaycana təzyiq etdiyini bildiriblər. Moskvada təsis edilmiş və Azərbaycanlı iş adamlarından formalaşan miliarderlər klubuna münasibət də birmənalı olmayıb. Sorğuda iştirak edənlərin 63 faizi birliyin yaradılmasında məqsəd Kremlin Azərbaycanla bağlı maraqlarını təmin etmək olduğunu bildiriblər. Respondentlərin 17 faizi bunu Rusiyadakı Azərbaycanlılara yardım etmək, 14 faizi isə Azərbaycanda ədalətli idarəetmə sistem qurmaq olduğunu vurğulayıblar. Rusiya Azərbaycanə qarşı təziq qərarına gələrsə, hansı alətlərdən istifadə edə bilər sualına isə cavablar aşağıdakı şəkildədir. Ermənistan daha çox silah ötürəcək, 47%, miliarderlər klubunu fəallaşdıracaq, 22%, cəfə bölgəsində müxtəlif təxribatlar törədəcək, 16%, Rusiyadakı Azərbaycanlıları deportasiya edəcək, 12%. Faiz. Azərbaycanın şimal bölgəsində separatçılıq ocaqları yaradacaq, 3%. Faiz. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Analitik İlhan Şahinovlu sorğunun nəticələrini şərh edərək Azərbaycan vətəndaşlarının əksəriyyətinin Rusiya hakimiyyətinin Azərbaycanə yönəlik siyasətinin dəyişdiyini düşündüyünü bildirib. Stat. Vladimir Putin hakimiyyətə gəldikdən sonra Rusiya-Azərbaycan münasibətlərində soyuqluğun yaşandığını keçirdiyimiz sorğunun nəticələri də əyani göstərir. Keçmiş prezident Dmitri Medvedevdən fərqli olaraq Putinın Dağlı Qarabağ münaqişəsinin həllində də həvəsi yoxdur. Sorğunun nəticələri həm də onu göstərir ki Moskvada miliarderlər klubunun formalaşdırılması ilə yanaşı, separatçı Sadval təşkilatının yenidən fəallaşması, Moskva bazarlarının qapadılması qərarının verilməsi, Ermənistanla hərbi təlimlərin intensivliyinin artması və Ermənistan hava məkanının Rusiya hərbi təyyarələri tərəfindən qorunması kimi addımların üst-üstə düşməsini Azərbaycan vətəndaşları təsadüfü saymırlar. İlxan Şahinovlu sorğunun sonuncu sualında Rusiyanın Azərbaycanın şimal bölgəsində separatçılıq ocaqları yarada biləcəyini respondentlərin ən aşağı faizlə cavab verməsini isə onunla əlaqələndirib ki, Kremlin belə bir siyasətə baş vurması bumerang effekti verə bilər. Rusiya Azərbaycanın şimalında separatçılığa dəstək verərsə, bu əks effekt verə bilər. Rusiyanın onsuz da qeyri-sabit şimalı Qafqazdakı problemlərini artırar. Görünür bunu sorğuya qatılan respondentlər də anlayır. sürətin də göründüyü kimi aparılan sorğuların nəticələri göstərir ki, Azərbaycanda əslində ictimai fikir həqiqətən də deyənləri təsdiq edir. Yəni Rusiyanın Qafqazdan çəkilməsi əleyhinə bu çabaları, apardığı çabalar, əhəmiyyətsiz çabalardır. Əslində bunun bir effekti olmayacaqdı. Bununla yanaşı Rusiyanın özündə də bir müəyyən dairələr alsa ki e, o, siyasi dairələrin müxtəlifliyi mövcuddur. Bəzi dairələr dərk eləyirlər ki, yəni Rusiyanın iqtisadiyyatının e, bayaq Vəfa müəllim dediyi kimi Rusiyanın iqtisadiyyatının çökməsinin bir səbəbi də məhz həmin e, imperiya istiqamətli cəhətləridir. Bəli. Bu gün Rusiya keçmiş Sovet imperiyasını qaytarmaq üçün cəhdlər edir. Amma Vəfa müəllim də gözəl qeyd etdi ki, artıq zaman ona doğru işləmir. Hı hı. Yəni Rusiya neftdən və qazdan asılı bir ölkədir. Hı hı. Çox təəssüf ki, o zaman Rusiyada nefti və qaz Azərbaycanlılar tapmışdılar tümin hə. ərazilərində. Hə. Bəli, II cəhannə müharibəsində çox gözəl qeyd etdi Vəfa müəllim, Azərbaycan olmasa, ə, Sovet İttifaqı qalib gələ bilməzdi. Bütün şəhərlərə qəhrəman şəhər verdilər, amma qısqançlıqdan Bakı, Bakı şəhərini yana. qəhrəman şəhər elan etmədilər. Və onun da müqabilində 20 yanvarda Azərbaycan şəhidlərinin qanı töküldü və Azərbaycan torpaqları Rusiyanın əli ilə Ermənlər tərəfindən nədir? işğal Hı. olundu. Və çox gözəl qeyd etdi Azərbaycan 90-cı illərin e, Azərbaycanı deyil, burada təxribat törətmək. Bunun ərazisində e, geniş miqyaslı Hər bir öməlləklər aparmaq qeyri-mümkündür. Azərbaycan artıq güclü bir dövlətdir. Azərbaycanın böyük kəşfiyyat orqanları var. İstər sadvalçı olsun, istər qeyri-sadval tşkilatlar olsun, Azərbaycan ərazilərində e, nəyəsə nail ola bilməzlər. Çünki dövlət güclənlənir, dövlətin sərhədləri qorunur, dövlətin iqtisadi gücü artır və ona görə də Rusiyanın bu maraqları Azərbaycanda keçərlı olmayacaq. Ola bilər ki, Gürcüstanda, Ermənistanda keçərlı olsun. Həm. Çünki onlar iqtisadi zəifdir, amma Azərbaycan iqtisadi güclüdür və bu keçərlə olmayacaqdır. Azadı müəllim, Rusiya prezidentinin xəstələnməsi barədə informasiyalar var, ancaq dekabrın 14-də Putin'in İstanbula səfəri razılaşdırılıbdı, belə bir məlumatlar var. Bəli. Və ən çox da məsələnin Türkiyə və Rusiya arasında iqtisadi münasibətlər yönündə olacağı değilsə də belə əslində, əslində siyasi məsələlərinin zakirəsi Suriya məsələsi. məsələsidir. E, bax bu zaman e, Türkiyənin istəkləri və Rusiyanın istəkləri. Əslində Suriya məsələsində Türkiyə ilə Suriyanın Rusiya Türkiyənin Rusiyanın mövqeyi e, davanda-davana zidd mövqeydədir, düzdür? Bu bizə yaxşı məlumdur ki, bu gün Suriyanın dövlətinin uzun müddət davam gətirməsi Hafiz Əsədin oğlu Bəşər Bəşər Əsədin 1 il təxminən 9 aydır ki, isyançılara qarşı, xalq qazaqlığı hərəkətinə qarşı divan tutmasının səbəbi Rusiya və Çindir. Bir də İrandır. Hı -hı. Rusiya öz silahlarını bu ölkəyə ixrac edir və Suriya dövlətinin arxasında durur. Ona görə də bu münaqişə uzanır. Hı -hı. Bu münaqişənin uzanması nəticəsində də bu gün 35 minlərdən yuxarı günahsız insan intihar etmiş. Putin Türkiyəyə nə deyir? Türkiyə səbəbi biz Türkiyə aktiv şəkildə Deməli Suriyada hakimiyyətin dəyişməsini istəyir, Suriyada qan tökülməsinin dayandırılmasını istəyir, demokratik seçkilər keçirilməsini istəyir, Rusiya istəyir. Rusiyada istəyir ki, Türkiyəni ələ gətirməklə Hafiz Əsəd rejimini e, saxlasın. Saxlasın və orada deməli Türkiyənin riçaqları vasitəsilə müxalifətə təsir etsin ki, orada sülh də olsa bir barışıq əldə olunsun və rejim öz hakimiyyətini qoruyub saxlasın və davam etdirsin. Amma bu mümkün deildir. Çünki Qərb və Türkiyə Suriyada nə haqqqanların tökülməsini dayandırmaq istəyir, hakimiyyətin dəyişməsini tələb edir və bu yaxınada bir neçə gündən qabaq Türkiyə müxalifəti birləşdi. Bir neçə dövlət, xüsusilə Fransa İngliyə Britaniya dövlətləri hətta müxalifəti bir qurum kimi tanıdı və onların nümayəndəliklərini açdı. Bir neçə gündən sonra İstanbulda da belə bir deməli qurum açılacaqdır. Putin səfərinin də əsas məqsədi odur ki, Türkiyəni bu işlərdən kənaralaşdırmaq və Suriyaya təsir etməmək. Çünki ən çox bu gün Suriyaya təsir edən dövlətlərdən biri də Türkiyədir. Türkiyə ədalətin bərpasını istəyir. Türkiyə Suriyada qan tökülməsinin qarşısını almasını istəyir. Öz qan qardaşları, müsəlman qardaşlarının qırılmasının qarşısını almaq istəyir. Amma e, Rusiya və digər dövlətlərsə bu rejimi, diktator rejiminin davam etdirilməsinin tərəfdarlarıdılar. Amma Türkiyə öz yolundan dönməyəcəkdir. Bildiririk ki, NATO Türkiyə Suriya sərhədində raketdən müdafiə sistemləri qurur. Hmm. Rusiya buna etiraz edir. Onda Türkiyə buna cavab verdi ki, mən öz sərhədlərimin təhlükəsizliyini və NATO-nun sərhədləri buradan başladığına görə bunu sərhədlərinin qorunmasını təmin etməliyəm. Bundan sonra Rusiya buna elə bir cavab verə bilməyib. Rusiya sənin məntiqi şəkildə məntiki cavab verə şəkildə... bilməzdi. Hələ yadınızdadırsa, Bəli... ə, Suriyaya silah keçirərkən Türkiyədə onu endirmişdirlər. Bu... Onda Putin dedi ki, kimsə Rusiyanın kiminlə ticarət yapdığına belə deyil ki, o ə qadağa qoya bilməz və hətta nə edə bilməz. O, Əgər belə yana... olan halda o, Türkiyənin də səlahiyyət Türkiyənin hansı ittifaqa qoşulduğu və öz sərhədlərində nəyin yerləşdirilməsinin Türkiy Türkiyə Türkiyə bu dəfində... gün NATO-nun ən böyük <coughs> dövlətlərindən biridir və bu gün Türk ordusu dünyanın ən məşhur ordularından biridir. Hı. Bəli, ona görə də Türkiyə istəndən vaxt öz hərədən də qorumağa imkanı var, öz ərazilərini də qorumağa imkanı var. Suriya bir neçə dəfə təhrif etdi. Ora deməli təyyarədən bomba atdılar, amma Türkiyə tərəfi ona ciddi cavab verdi. Türkiyə dəfələrlə deyib ki, onun Suriya ərazisini işğal etmək və ora hücum etmək fikri yoxdur. yoxdur. A, yalnız o Türk Suriyada ədalətin bərpasını istəyir. Bəli. yaxın şərqdə olan vəziyyətin gərginləşməsini ötən verilişimizdə də biz aziz tamaşaçıların diqqətinə çatdırdıq. Artıq ə, həftə boyu həmin hadisələrin nisbətən sabitləşməsinə doğru ə, hadisələrin müşahidə edildiyi bir vaxtda Yena yəni, Amerika Birləşmiş Ştatları Dövlət Katibi Hillary Clinton və o cümlədən BMT-nin baş katibi Pangemonun əraziyə səfəri və ə, xüsusilə Quds böhranının İsrail ilə Fələstin arasında ə, həddən artıq gərginləşmiş hadisələrin sabitləşdiyi bir vaxtda digər bir ə, məsələ də ortaya çıxdı. Bu Misirdə olan ə, demək böhran vəziyyəti əslində hakimiyyət böhranına səbəb olacaq bir ə, böhran vəziyyət yarandı. Belə ki, Misir Konstitusiya bəyanaməsində edilən dəyişikliklə Misirin indi ə, ki prezidenti Məhəmməd Mursiya qarşı orada vəziyyətin hətta bəli mitinqlər başladı. Təhrir meydanına yığıldılar. Müxalifət liderləri, o cümlədən onların arasında keçmiş o namizətlər, prezidentliyin namizətlər Əhməd Şəfiqdi oldu orada, Məhəmməd Baradei oldu vaxtilə Atom Enerjisi Agentiyinin dühnüvi zəmi alı könşü. Necə bilirsiniz, Misirdəki bu hadisələr e, rus dilində samochodno deyilir. E, Öz-özünə yaranmış hadisələrdir, yoxsa orada da bir planlı e, hər hansı bir planın tərkib hissələri görünə bilər. 2001-ci ilin yanvar ayında Ərəb inqilabının baş verən proseslər Misirdə də getdi. Və Hüsnü Mübarək 30 il dövləti idarə etmiş. Hüsnü Mübarəkə qarşı Azadlıq hərəkatı başladı və bir neçə aydan sonra təxminən fevral ayında Hüsn Mübarək istifa verdi və hakimiyyət Hərbi İnqilab Şurasının, yəni, yəni hərbi şuranın əlinə keçdi və 1 il yarımdan sonra ölkədə prezident seçkiləri keçirildi. 2012-ci ilin iyun ayında ilk dəfə olaraq burada hakimiyyət mülkü şəxsin əlində cəmləşdi. Yəni Məhəmməd Nəfsî Misrin ilk mülki prezidenti oldu. Bəli. Ondan çox gözəntilər vardı, xalq ondan çox gözəntilər isteyirdi. Çünki xalq onu sanki öz çiynlərində hakimiyyətə gətirmişdilər. Çünki Təhril meydanında uzun müddət azadlıq hərəkatı mitinqlər gedirdi. O hakimiyyətə gəldikdən sonra Hərbi Şura hakimiyyəti ona təhvil verdi və o ölkədə islahatlar keçirməyə başladı. Amma bu gün çox təəssüf ki, onun keçirdiyi islahatlar xalqi qana etmədi və yenidən xalq elə onun seçkisindən 1 ay sonra təxminən avqust ayında yenidən Təhril meydanı insanlarla doldu və onlar birinci insanlar ora çıxaraq keçmiş prezident Üstün Mübarəkin e, dövründə işləmiş məmurların cəzalandırılmasını tələb etdilər və o məmurların vəzifədən kənarlaştırılmasını tələb etdilər. Sonra e, ki indiki dövrdəsə insanlar mitinglərdə bunu səsləndirirlər ki, Məhəmməd Müsqi özünə geniş səlahiyyətlər konstitusiyada alır. Və bu, bu da gələcəkdə onun ölkəni yenidən diktatoriyaya doğru getməsinə şərait yaradacaqdır. Bu da mitinqlərin deməli davam etdiyi dir. Və bir zaman onun müdafiə edən şəxslər də müxalifətə qoşulmuşdu. Hətta keçmiş e, prezidentliyə namizətlər də var ki, dünyada tanınmış şəxslərdir, Məhəmməd Baratədi və digərləri. Onlar da Məhəmməd indiki prezidentin deməli yürütdüyü siyasətə qarşı çıxdılar. Düzdür, o çox Təxminən 4-5 aydır hakimiyyətədir. Amma onun yerli siyasətə qarşı müxalifət Amma birləşərək ə, başqa təhlillər də var. Xüsusilə elə Misir mətbuatının özündən gələn təhlillər var ki, bu təhlillərdən bir çoxu iddia eləyir ki, əslində ə, Fələstinlə İsrail arasındakı son məsələdə ə, Məhəmməd Mursinin tutduğu pozitiv tutaq ki, ə, sərt mövqey, yəni Fələstin müdafiəsi ilə bağlı olan sərt mövqeyə görə vəziyyət ə, demək olar ki, bu həddə gətirilib. Amma hər halda bundan ə, yəni ə, bir rıçaq kimi istifadə olunması üçün də bəhanə də verdi. Murselin özü bəhanə verdi. Çünki həmin o fərmanı imzalamaqla, yəni özünə ə, Səlahət. məhkəmə səlahiyyətlərini verməklə əks tərəfə bir növ bəli, bir bəli. Ə, bəli. imkan Bilirsiniz, verdi. Noyabr ayının 14-də İsrail tərəfləri güclü bombardman etdilər. Buna səbəb qüds tərəfindən İsrail şəhərlərinə raketlərin atılması idi. Və bu təxminən bir neçə gün davam etdi və 2 gün önündən qabaq e, Misrin vasitəçiliyi ilə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Hillary Clintonun vasitəçiliyi ilə İsrail ilə Fələstin arasında atəşkəsə nail olundu. Və bu atəşkəsə nail olunmasında Misir prezidentinin böyük rolu oldu. Fələstini dəstəklədi və Bütün qüvvələri birləşdirərək burada qan tökülməsinin qarşısını aldı. Amma ilk atış, e, demək belə çıxır da, e, yəni münaqişənin ilk başlanğıcında Həmasın atdığı raketlər rol oynamışdı. Bəli. Mələ? Həmas e, ümumiyyətlə bu Tələvivlə Həmasın bu qüt şəhərlərin arasındakı məsafə 75-80 kilometrdir və Hı. oradan atılan raketlər e, deməli Tələviv şəhərlərini istənil digər şəhərlərə düşür. Hı. Çox bir maraqlı versiya var ki, e, bu Salahstin də arasında yerləşən həm as təşkilatı Dabı. silahlar cəhətdən çox məhduddur. Onun yalnız çox da uzaq olmayan məsafələrə raket atmaq imkanı vardır. Amma onlar sanki İsrail qızışdırırlar. Ora raketlərlə məqsəd artırlar. nə idi? Məqsəd nə? Onlar qeyd edirlər ki, məqsəd Misrin mövqeyini buradan yoxlamaq idi. Həmin Misirdə hakimiyyət dəyişikliyi ha, olmuşdu. Am dəyişiklikdən belə çıxır ki, bəli, Məhəmməd Mursini yoxluyurdular. Yoxluyurdular. Bə özləri bir neçə gün burdan qava kitabın informasiya vasitələrindən həmasın liderlərindən biri Hı -hı. məlumat vermiş ki, biz buradan Misrin indiki prezidentinin Hı -hı. mövqeyini yoxlamaq istirdik və Misir də burada Fələstinə müdafiə etdi və atəşkəsə nail olmaq üçün Amerika dövlət katibinin vasitəçiliyi ilə Deməli atəşkəs elanı olundu və atəşkəs bir neçə gündür ki davam edir. Bəli, bundan sonra da deməli buna riça kimi istifadə etməyə başlayacaq ki, siz Fələstin müdafiə edirsiniz. Amma əslində isə belə deildir. E, bu bir vasitə ola bilər. Bundan istifadə edə bilərlər. E, Məhəmməd Musivin özünə konstitusiya səlahiyyətlərinin artırılması haqqında fərman Hı -hı. verməsi, sonra fərmanı geri götürməsi və digər Hı -hı. hadisələr ə xalqı ayağa qaldırıbdı. Ola bir neçə səbəblər ilə söyləyək, köhnə dövrün məmurları vəzifədədir. Düzdür, o baş prokuroru, prezident 10 il işləmiş baş prokuroru vəzifədən azad elədi, köhnə məmurlar vəzifədən azad olunub və o deməli nümayəndələrin tələblərindən biri odur ki, nümayəndçilərə güllə atan, onları dağıdan insanlar ciddi cəzalandırılsın. Onların bəziləri hələ vəzifədədilər və islahatlar keçirilsin. Ölkədə konstitusiya qəbul olunub, yoxsa? Bəli, bəli. Və bu bilis kimi Məhəmməd Musifi e, deməli müsəlman qardaşlar bloku ilə hakimiyyətə gəlibdir. O dünyəvi bir konstitusiya qəbul olunmasını istəyir. Dünyəvi, yəni dünya demokratik bir konstitusiya, amma onun tərəfdarları isə Misrin İslam qanunları ilə, yəni idarə olunma. olunmasını i̇stəyir. ə, istəyirlər. Ona görə də orada konstitusiya qəbul olmayıb, konstitusiyada cüzi bir dəyişikliklər ed ediblər. Hər halda hakimiyyət böhranı mövcuddur və bu hakimiyyət böhranından sizcə Ə, azadlıq və Ədalət partiyasının Bəli. rəhbəridir Məhəmməd Mursə həm də, yəni siyasi partiya lideri olaraq Misrin hakimət böhranından çıxması üçün atılan ilkin addım belə demək mümkünsə uğursuzluğa düçar oldu. Yəni ə, prezident səlahiyyətlərinin artırılmasına artırılması son bağlı. Bundan sonrakı addımlar necə ola bilər və yaxud da tutaq ki, ə, Misirdə yenidən hakimət dəyişikliyi ola bilərmi? Mümkün ola bilməz hakimiyyət dəyişikliyi. Çünki e, Misrin prezidenti yeni seçilibdi. Bəli. Bəli. Ola bilər ki, o partiya səcdə olub, dövlət işində təcrübəsi bir o qədər olmayıbdı. Və ona görə də o indi islahatlara başlamalıdır. Bu mitiklər onu məcbur edəcək ki, o islahatlara başlasın ölkədə. Bəli. O xalqın dediyi, xalqın arzularını həyata keçirsin. Həm də Misir dünya siyasətində aparıcı dövlətlərdən biridir. Amerika Birləşmiş Ştatlarının Yaxın Şərqdə və Şimala Afrika da ən böyük tayaqlarından biridir. Amerika Birləşmiş Ştatları da e, və onun müttəfiqləri də Misirdə qayda-qanunun olmasını, demokratik bir dövlətinin olmasını həmişə nədir? dəstəklilik, dəstəkliklər və istəyirlər. Bu da seçkilərlə hakimiyyətə gəlib seçilibdir. İlk mülki prezidentdir. Əli. Ola bilər ki, o bəzi islahatlar keçsin, e, keçmiş dövrün məmurlarını cəzalandırsın, dünya dövlətləri ilə münasibətlərini yaxşılaşdırsın, İslam dövlətləri ilə münasibətlər. Silə məhkəmə sistemi, bəli, ədalətli məhkəmə sistemi yaratsın, qanunlarda dəyişiklik etsin, demokratik seçkilər keçilsin, orada parlament əli. seçkiləri keçirilməyə falan və əli. demokratik konstitusiya qəbul olunsun. İnsanlara söz və mətbuat tazə də verilsin. İqtisadiyyat inkişaf etsin. Misrin əhalisi çoxdur, 100 milyona yaxın əhalisi vardır. Yəni Misir böyük dövlətdir. İqtisadiyyatı da böyükdür və ona görə də orada iqtisadi inkişaf etsin, turizmdən gəlir əldə etsün. Bu günə qədər inqilabdan sonra Misirə turizm axını azalmışdı. Həm. Bu yaxınlarda məlumat verildi ki, bir neçə sərdabələrə yenidən turizm axını başlamışdır. Misir həm də dünyanın möcüzəli ölkələrindən biridir. Dünyanın 7 möcüzəsindən 2, iki, ikisi İskəndəriyyə mayaqı Və piramidalar Misirdə yerləşir. Bundan da milyonlarla, milyardlarla ildə Misir dövləti gəlir götür eldə edir. Ha. Yəni bunlar bu inqilablar dövrü bunlar geri getmişdi. İqtisadiyyat bir qədər təməzzül etmişdi. İndi ola bilər ki, demokratik seçkilər keçirilsin, qanunlar qəbul olunsun, böyük dövlətlərlə əlaqələr yaradılsın, Avropa inteqrasiyası olunsun. Bu da ölkənin deməli xalqın vəziyyətini yaxşılaşdırarsa, bu mitinqlər bir qədər ara verə bilər. Ara verə bilər. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizim Mövzu ilə bağlı sujetimiz var. Sürəti izləyək, sonra müzakirəmizi davam etdirəcəyik. Noyabrın 22-sində Misirdə konstitusiya bəyanaməsinə dəyişiklik edilib. Yenilik prezidentin səlahiyyətlərinin genişləndirilməsini nəzərdə tutur. Bundan sonra prezidentin imzaladığı sərəncamları və qanunları heç bir instansiya ləğv edə bilməz. Dövlət başçısı həmçinin baş prokuroru birbaşa təyin etmək hüququ qazanır. Başqa bir dəyişikliklə məhkəmə orqanları, parlamentin yuxarı palatasını və əsas qanunu hazırlayan Konstitusiya komissiyasını buraxmaq hüququmundan məhrum edilir. Nüfuzlu müxalifət liderləri Məhəmməd Əlbəradəyi və Əmir Musa dəyişikliyə qarşı çıxaraq xalqi meydanlara çağırıblar. Onlar Məhəmməd Musini dövlət çevrilishində ittiham edirlər. Məhəmməd Musi 1951-ci il doğulandan olub. Qahira Universitetini bitirib, ABŞ-ın Cənubi Kaliforniya Universitetində doktorluq dissertasiyası müdafiə edib. Misir və ABŞ universitetlərində dərs deyib. 1992-ci ildə Müslüman Kardeşler hərəkatına qoşulan Məhəmməd Mursi 2000-ci ildə parlamentin deputatı seçilib. 2006-cı ildə Hüsnü Mübarək rejiminə qarşı aksiyalara görə 7 ay həbsdə yatıb. 2011-ci ilin aprelində Müslüman Kardeşler hərəkatına daxil olan Azadlıq və Ədalət partiyasına rəhbər seçilib. 2012-ci ilin iyun ayından prezident postunu tutur. Bu arada ölkənin Konstitusiya Məhkəməsinin prezident Məhəmməd Mursinin səlahiyyətlərinin artırılmasına qarşı çıxması barədə məlumat verildi. Belə ki, Misrın Konstitusiya Məhkəməsi ölkənin konstitusion əsaslarını və prezident adına pozduğuna görə prezident Məhəmməd Mursinin impeachment məsələsinə baxacağını bildirib. Konstitusiya məhkəməsinin hakimləri sahanətlərindən istifadə edərək Mursinin konstitusiyada öz başına dəyişikliklər etməsinin əleyhinə olduqlarını bildiriblər. Xatırladaq ki, Misir prezidenti seçildikdən sonra Məhəmməd Mursiya qarşı ilk etiraz bu ilin avqust ayında olmuşdu. Belə ki, Mursinin yüksək hərbi şuranın səlahiyyətlərini azaltmaq haqqında qərarına da etiraz olunmuşdu. Bu həm də Məhəmməd Mursinin Misrin müdafiə və baş gələcək rəisini işdən azad edib və yüksək hərbi şuranın səlahiyyətlərini prezidentin səlahiyyətlərinə aşağı salan qanun qəbul etməsinə qarşı yönəlmişdi. Xatırladaq ki, indiyənədək Misir mətbuatında ali hərbi şuradan ibarət generalların Mursiya qarşı hərbi çevriliş hazırladığı barədə xeyli analitik yazılar dərc olunurdu. Misirdə hələ seçkilər mərhələsində hakimiyyəti idarə edən Ali Hərbi Şuranın sədri Marşal Hüseyn Tantavinin silahlı qüvvələr olaraq müəyyən bir qrupun ölkədə suverenlik qurmasına icazə verməyəcəyi şəklindəki bəyanatı yada salınır. Lakin Məhəmməd Mursinin ölkənin yeni konstitusiya qətnaməsini təsdiqləməklə prezident səlahiyyətlərinin genişləndirilməsi əleyhinə müxtəlif təmayüllü siyasi qüvvələrin birləşməsi vəziyyəti daha da çətinləşdirib. Misir müxalifəti isə Mursinin bu addımından sonra geniş miqyaslı aksiyalara hazırlanır. sujetdə də göründüyü kimi Azadlıq müəllim Misirdə siyasi böhranın dərinləşməsi kontekstində əslində belə demək mümkünsə yaxın şərqə təsir edən bir hadisələr baş verir. Yəni İsrail-Fələstin münaqişəsinin hələ tam sabitləşmiş hesab etmək olmaz. Yəni yalnız müvəqqəti atəşkəs elan. Bəli, müvəqqəti atəşkəs elan olunsa belə ə lakin həmin hadisələrin özündə Mısırın rolu həddən artıq böyükdür. Ümid eləyək ki, Yaxın Şərqdə və o cümlədən həm Misirdə, həm Fələstində və İsrail-Fələstin, o cümlədən İsrail və Türkiyə münasibətlərinin normallaşması istiqamətində gələcək də məyinat addımlar atılar. Bəli, Misir dövləti e Fələstinə ən çox yardım edən dövlətdir. Okay. Çünki onun sərhədi vardır. Yəni. E, bəli, bə bu sərhəd vasitəsilə, yeraltı keçidlər vasitəsilə bu gün o aclıq çəkən, çətinlik çəkən Fələstin əhalisinə ən çox yardım edən Misir dövlətidir. Bir də İsraillə Fələstin arasında müharibənin dayandırılmasında Türkiyənin böyük rolu oldu. Xüsusilə Türkiyənin baş naziri Recep Tayyip Erdoğan böyük qəhrəmanlıq göstərərək, deməli bu müharibənin dayandırılmasında böyük zəhət göstərdi və Misirlə birlikdə oldu. Hətta Misirə səfər etdi. Və Misirlə birlikdə Fələstinlədə qan tökülməsinin qarşısını aldı. Biz də arzu edirik ki, İsraillə Fələstin arasında münasibətlər normallaşsın. Gələcəkdə müstəqil bir Fələstin dövləti yaradılsın və onun sərhədləri İsrail tərəfindən tanınsın. Burada deməli müharibəyə son qoyusun. 1967-ci ildən davam edən müharibəyə son qoyusun. Yaxı Şərqdə sülh əmnəmanlıq olsun. Orda deməli olan Misir dövləti Fələstin dövləti, İsrail dövləti, Türk və digər dövlətlər mehriban qonşuluq şəraitində yaşasınlar və öz həyatlarını Dağm davam etdirsinlər. Etdirsin. Bu da, biz buna arzu edirik. Çünki orada münasibətlərin normal olması Azərbaycan üçün də əhəmiyyətlidir. Çünki Azərbaycan region üçün, əslindən, region üçün Azərbaycan Türkiyə ilə sərəfətdir, qardaş dövlətdir. Misirlə də normal münasibətlərimiz var. İsraillə də Azərbaycan arasında münasibətlər yaxşıdır. Fələstin də müsəlman dövlətidir. Hı -hı. Yəni Burada münasibətlərin yaxşı olması, mehriban olması Azərbaycan diplomatiyası üçün də uğurlu hesab oluna bilər. Uğurlu ola bilər. Və bir yeni bir məlumat və xəbər deyək ki, onun biri də əslində yaxın şərqdə nisbətən sabitləşmənin yarandığı bir vaxtda və bu zaman nədənsə İran diplomatiyasının bəyanatları narahat narahat bəyanatları səslənməyə başladı ötən həftə səsi ilə İsrail-Fələstin məsələsində və digər bir məlumata görə də İordaniya ilə əlaqə yaradılmış İran onlara pulsuz neft vermə öhdətinə getmişdir. Bunu nədir şərh eləyə bilərsiz? Bir neçə gün önə qütləvi informasiya vasitələrində belə bir məlumat yayıldı ki, İran İordaniya ilə 30 il müddətində neft məhsulları ilə təmin eləməyi öz üzərinə götürür. Amma bunun ondan umacağı var. Aha, umacağı. Umacaq məsələn əsas məsələ ondadır ki, Yerdan İsraillə sərhəddir. İsraillə münasibətləri normaldır. Onla sülh müqaviləsi bağlanıbdır. Hı -hı. İndi mən şəxsi belə başa düşürəm ki, İran dövləti Yerdan edən İsraillə münasibətləri kəsməyi, kəsməyi e, tələb eləyir. Ya İranın orada maraqlarının qorunmasını istəyir Aha. və digər aspektlərdən ona görə də bu Məsələ baxım Təklif. təklifləri sürür ki, Hı -hı. yəni İsrail ilə münasibətləri kessin, İranla münasibətləri gücləndirsin. Çünki Yordaniya sülh müqaviləsi bağlayaraq oş torpaqlarını geri aldı İsrailinə və bu gün də İsraillə münasibətləri e, yaxşı bir vəziyyətdədir. İranın da bax əsas məqsədi istədikləri məqsəd bu ola bilər. Hı -hı. Yəni onun sözünü desin, onun müdafiə eləsin İranı. Çox sağ olun, Azadı müəllim sizə təşəkkür edirik. Dəvətimizi qəbul edib fəaliyyətimizə qoşulduğunuz bir daha seminarçılarımıza bıldıq. Çox sağ olun. Mən də sizə üst təşəkkürümü bildirirəm. Sağ olun. Belə əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Fəaliyyətimizə dair fikir və təkliflərinizi bizim elektron poçt ünvanına göndərə bilərsiniz. ishtimai.s@ltv.az elektron poçt ünvanı bizim poçt ünvanımızdır. Haftanın ən aktual təhlillərini məsarandan dünyaya verilişindən izləməyi sizlərə təklif edirik. Növbəti həftənin bazar günü axşam saat 21:15-də eyni vaxtda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə sağollaşıırıq. Sağ olun, salamat qalın.